Bu günlər uşaqlar çoxdandır çəkib, çəkə bilmədiyim bir video var ki, onu çəkirəm bu günləri. Nə qədər çəkirəm sözüm dedim, təbii ki, bilmirəm. Bu günləri yanımda bir qonağım var. İstəyirəm qonağımızı dəvət edim sizlərə. Necəsən Brettin? Yaxşı. Yaxdısan. Məni yəqin sulaşma videosundan xatırladın. Uşaqlar, sulaşma videosunu izləməmsiniz. Burada hal-hazırda görsəniz, sulaşma videosu gələcək. Buralarda bir yerdə hardadır. Keçib o videonu izləyin. Həqiqətən də çox belə maraqlı, çox əyləncəli bir video çəkmişik. Azərbaycanda belə bir video çəkən yoxdur. Ancaq o videonu siz mənim kanalımda da görə bilərsiniz. Uşaqlar, çox uzatmaq istəmirəm. Bugünkü mövzumuz nədir? Mövzumuzu sizlərə belə deyim. Dünyada ən çox istifadə olunan bir proqram var. TikTok proqramı bilirsiniz. Bu proqram dünyada çox başqa cür istifadə olunur. Bizim ölkədə də özünüz bilirsiniz ki, çox fərqli bir şey üçün istifadə olunur. Ancaq belə gizlicə altına mahnı qoyurlar, belə oynayırlar, edirlər. Səviyyəsiz də bir sözlə belə deyək. İndi isə biz Azərbaycanın ən səviyyəsiz proqramını, ən səviyyəsiz proqramını, TikTok proqramını izləyəcəyik. Orada indi çalışdığımız qədər reaksiya verəcəyik. Onların əvəzinə utanacaq, onların əvəzinə. Mən heç onların əvəzinə utanmayacağam, o qədər deyə bilmərəm, amma onlara burdan lazımı qədər yağdıracağam, yağdıracağam. Çox uzatmaq istəmirəm Əsli xanım. Amma bilmirəm, bəlkə də yaxşı videolar da var alqışa layiq. Ola bilər. Bizim videolara baxmamışıq. Videolar bizim üçün sağ olsun burdan nazilənə bağlısa. Sağ olsun. Sağ olsun bizim için. Hamısı onları seçiblər, yəni bizim xəbərimiz yoxdur. Hal-hazırda qabağımızdadır. Burada maraqlı videolar görsənir. Çox uzatmaq istəmirəm uşaqlar. İndi isə keçək videomuza izləməyə davam edəyim. İlk videomuzla başlayaq gənclər. Ey Nazlı baş. Yandırıb yax kinan. Get güzgüyə bax kinan. Aranqutansan. Ah nə yamansan. Sənə mən vurğunam, dərdindən məcnunam. Sənə mən vurğunam, dərdindən məcnunam. Mən tutaq meymunam, sən də banansan. Mamilim atansan, ağlım atansan. Gəlsin, kamerası gəlsin. Nə düşünürsən? Bildiyimiz kimi meyxanaydı bu. Güya bir-birləri ilə laf atmada, laf atırlar bir-birlərinə, deyişmədə, nə isə. Amma yəni, deyəsəm, sən də banansa söhbəti nə idi, onu başa düşmərəm. Mən deyəsəm, bu videoda TikTok-a reaksiyamdan çox əsliyə reaksiyamdan. Yox, həqiqətən bir dənə bir şey deyəm. Orada yəni, meymunsan deyəndə laf atdı, amma sonra sən də banansan deməyə nə deyən, yirəm sən. Özdə qadına banan deməyə nə edilir, düzgün? O heç düzgün deyil, amma indi meyxanadırsa burada yəni ikisi də bərabərdirlərdir, bir-birlərini laf ata bilərlər sadəcə. Sən like qoyursan bu videoya? Yox, təbii ki. Mən də dislike elədim, amma meyxana dəyişməyə məncə... O demək deyiləm, meyxana xoşlamıram filan, meyxana yetərincə xoşduram. Tamam, onda bir dənə meyxana bildiyindən de görüm gəlsin. Ay çəkildim, beşiri gəlir qulağıma, eşiri gəlir, ay çəkildim, beşiri gəlir qulağıma. Amma yox! Yox, bəzim gəlsin. İndi isə keçirik ikinci videomuza, baxaq görək nə olacaq, necə maraqlıdır. Necə? Baxaq. Haydi, əsli, yəni bu videoda ən çox linci sən gəlsən də bu videoda. Azərbaycanda valideynlər uşaqlarına xiyar, xiyarə, cındır və ya dilənçi kimi adlar qoymaq istəyiblər. Qardaş, 10 ildir həkimlərdəyəm, bir helə dava dərmanla malicədən sonra bir dənə oğlum oldu, o da gəldi daşını oxşadı, bəmən onun adını cındır qoymayım, nə qoyum, neyini? Nazirlər Kabineti yanında Terminologiya Komissiyası vətəndaşların bu xahişini rədd edib. Dilənçidir, cındırdır. Abala, sənin nə işin qalıb? Ya mənim uşağımın adı xiyar qoyacam, ya da dilənçi. Yazaz, mənim uşağımın adı xiyar ya. Belə bir video. Bu uşağı mən TikTok-da və ya Instagram-ı görmüşəm. Talantı var uşağın. Onu deyəcəkdim, talantı var. Həqiqətən, yəni mən çox... Mən belə bəyənirəm deməyim, bəzi bütün videolarını bəyənirəm deməyim. Yox, elə videolar olub ki, bayağı gülmüşəm yəni. Yo, mən də doğrudan yəni çox da... Amma bütün videolarda yox, ümumiyyətlə heç bir yəni bu komediyanlar falan heç hamısında yəni gülməyimiz mümkün deyil, hərənin bir zövqü var. Amma yəni bu videosu da onlardan biri idi yəqin. Ya da ki, bu belə bir hadisə baş verib, yəqin ki, kimsə uşağına elə ad qoyub, ona uyğun çəkib, ola bilər, o da ola bilər. Uşağını xiyar deyir, nə deyir falan. Çünki Nazirlər Kabinetində falan yəni ora çəkdisə və orada bir səs yazması oldusa, yəqin ki... Ya bu videonu çəkərək mesajı nəyə göndərdiyini çox da başa düşmədim. Ya mən malam, ya da... İndi yəqin ki, oğluna misal üçün cındır deməyir. Arasını bibliyəri də uşaqlar zıtlar baxır. Nəsə, onu deməyi şeydir, ona bir şey gətirir ki, güya məna kəsb eləyir ki, qoyur ki ortalığa, göyədən niyə dayısını oxşadığına görə falan zarafatı çevirməyə çalışıb, yoxsa ne? Mən başa düşmədim. Bu videonu like yoxsa dislike? Mən dislike eləyirəm bu videonu. Dislike.
Amma yəni bu oğlan buradan baxırsa, yəni talenti var. Hə, doğrudan, yəni ki, talenti var. Çox daha maraqlı, çox daha maraqlı bir şeylər çəkə bilərsən. Mən şahid görmüşəm, Brett'im. Belə, ilk təzə-təzə başlayanda video çəkməyə, mən o zarafatçı baxırdım videolarına. Çünki, bir sənəcə, biraz kreativ olandan sonra ölkədə onsuz tanınmaq olur da. Yəni, uşaq kreativ videolar çəkir. Yəni ki, kompleksiz, çox belə başqa cürsə. Gəl mənə videonu. Niyə Sağ olun, indi isə keçirik digər. Üçüncü videomuza. Üçüncü videomuza. Hələ ki, iki dənə videoya baxmışıq. İki videonda dislike da. Üçüncü videomuz görək nədir. Heydo! Yeni səhifə, yeni vloglarla mən gəldim. Artıq ancaq günlük vloglarımı paylaşacağım. Dəstək olsanız sevinərəm. Deməli, gedirəm burada işə. Lişti gözləyirəm. Selena'ya o qədər çox baxmışam ki, elə bilirəm, həmçə elə bilirəm. Nədir? Selena o qədər çox baxmışam. Görə, nəsə varmış, açıldı, mən elədim. Mən düzəldim. Ayaq, görə, mən elədim. Bir şey pozitivlədim. Burada gözümün bir şeylər qatıb, bunu seçmişəm, bilmirəm. Canımı yetmiş etdim mən. Canım, İşə gəlirəm, canım. Xəbər yazıram. Gördüyünüz kimi. Sonra gedirəm xəbər oxumağa. Heyecanım, iş yerini bir burada canım mənim studiyam. Məncə bilə-bilə canım canım verəm. Oxuyuram burada xəbəri. Montaj edirəm, bəli, bəli, mən belə qoçaq qızam. Xəbərlər hazırdır. Daha sonra nə var? Sonra burada paracıqlarımı çəkib gedəcəm özümə didiş almağa və aldım. Hey! Bir şey deməsə, çünki bu qədər çox olduğu şey video. Gedəcəm özümə didiş almağa. Bu özü də belə göstərir, haransa belə, nə belə şeydir orada, xəbərlər zədə qalır. Bu şey mənim, xəbərlərdə spiker də yoxsa nədir? Ya, xəbərlərdə spiker gedəcəm, dərəcəm, qapını atıram, mənə belə bir səhər taklit eləmək məcburiyyətində qaldım, çünki belə danışdım. Bu videoya birinci oldum. Ya, sənin adın da nə idi, bir dənə baxın. Günəl 96, Günəl 96, altdan xət live. Yəni ki, adı kimi özü də çox kreativdir, Günəl 96 live. Yəni, böyük, bəlkə tanımırıq, bəlkə başqa videoları var, bəlkə də bunu imini belə eləyib ki, grinci olsun. Görəm, nə qədər izlənib, baxa bilmirik. Hayda, baxa bilsəydiniz oraları nə qədər. Yəqin ki, çox izlənib ki, ortaya çıxıb. Ya da nə bilim. Badisə, Nazilə, bunu seçməkdə məqsədimiz nə idi? Onu sözə bilmədik doğrudan da. Buna da dislike və ilk olduğum grinci videodur bu. Bu, niyə belə bir video çəkib? Uşaqlar, keçək digər videomuza. Elə bu. Bu nə videodur sən canım? Adı nədir bunun? Hermanas altdan xət style. Məncə Hermanas. Hermana bacı deməkdir şey dilində. Hermanasdır, Herman. Bir an gözləyim. Gəlmədi. Hapşırmaq istəyir. Bir dəqiqə, bir dəqiqə. Bu, bir də baxmaq istəyirəm bu videoya. Səbəb? Uşaqlar, TikTok'da bunun kimi videoları çox izləyə bilərsiniz. Məncə, yəni, buradan üzürlü saysın, yəni ki, şəxsiyyəti ilə bağlı, xarakteri ilə bağlı, yəni bir söz demək istəmirəm. Sadəcə biz izlədiyimiz videolarla bağlı məcburuq ki, nəsə bir reaksiya verək. Hal-hazırda biz də video çəkirik, düzdürmü? Yəni, bu videonda siz keçib reaksiya eləyə bilərsiniz. Biz əgər bunu paylaşırıqsa, siz paylaşırsınızsa, mənə niyə danışdırırsınız, axı eləyə bilərik də, Brett'im də. Yəni, bu videoda mən belə gördüyüm, belə qıza, yəni burada sən olmasaydın şəxsən, başqa biri oturmuş olsaydı, mən başqa sözlər deyərdim. İndi sən varsan deyə başqa sözlər deməyim, siz başa düşdünüz. Reaksiya videosunu tam açıq danışa bilərsiniz. Belə deyim də, yəni normal qızdır, normal... Normal qız olduq, qəşəng deyə, Brett'im özü çox qəşəng. Ha, yəni ki, sən normal video çəkə bilərdin, normal halda. Yəni, bu mahnı ilə də belə normal video çəkə bilərdin. Yermək istəyirsən, boyu bu posuvu görsün. Abi, elədiyi şey, bax siz orada görmüşsünüz. Abi, sən, bax, gözlə. Bu nədir ya? Ama sen bir şey diyeyim, sen dislike edebilirsin, ben bunu like edeyim. Yaxşı da, bunu ha. Ben bunu like edeyim. Kızı yoksa videonun? İndi kabağıma çıkan kızdı, ben neyin bilmiyorum, öğretim ya. Bu videonu like edeyirler. İndi video kaşığı olmasa da özü kaşığıydı. Respekt. Keçə deyər videomuza. Videodan qıza yürüyürəm. Dislike eləyirəm. Xanım yəni qəşək xanımdır o heç. Amma ki yəni heç. Bəlkə də çirkin deyə, yəni bir profilini göstərdi. Bu barədə yox, necədir? Yox, bu şeyi TikTokda görmüşəm bu qızı. Düzdür, indi baya estetika var, amma ki şeydir. Yəni yığdırıb da yaxşı yığdıranlar var, pis yığdıranlar var. Harasın yığdırıb, Brett'im? İndi açıq danışaq. Yox, nəsə, bir şey olaraq dislike elədim. Uşaqlar, keçirin.
Mən like elədim, mən dislike eləmədim. Uşaqlar, keçirik digər videomuza. Digər videomuza keçmədən qabaq. O videoyu izlədikdən sonra bir yudum su içərlər məncə. Çox sağ ol. Birinci balacaya. Nuşas. Bir stəkan su içim. Təbii ki, biz bunu reklam eləmirik. Sadəcə kaş ki, olardı. Kaş ki, sıramızı reklam. Görsünüz, reklam eləsəydik göstərərdik, amma göstərmirik. Arxasını göstərdik. Özü başa düşdü. Reklam vermək istəsən, bunu bir gün sizin üçün... Fırladıb belə bir şey eləyərik, amma hələ ki fırlatmırıq. Çünki niyə? Çünki hal-hazırda Allah'a yetdi. Çünki hal-hazırda biz reklam almamışıq, büdcəmiz yoxdur, sıfır büdcə ilə. TikTok videosundan başqa da çəkə bilərik qardaş. Şuan, özümə də az sustum. Keçək digər videomuza. Bir de bakacağım, başa düşmedim. Ben de başa düşmedim, bir daha var. Hele de başa düşmedim ki ben. Sumkanı oraya atmadım. Sumka atmaktı məqsəd neydi hə? Yani sumkanı gəlir oğlanın yanına atır. Yani belki... kırmızı desmal atsaydı başa düşerdim. Nəsə izahlamak istəyir. Oğlan da artist ayakkabını bağlarım. Sumkanı götürmədim. Qız da arxadan sumkanın başını. Çox, çox, çox. Bunu deməyə məcburam. Çox səviyyəsiz bir video. Bu videonu paylaşmasa yəni ki, həqiqətən çox, çox bir abırçılıqdır. Niyə belə bir video çəkirsiniz? Zarafatsız belə video çəkərək bütün TikTokumuzu püsüşünə qoymuşsunuz. Dünyaya açıla bilmirik sizin üzrünüzdə. Allah, ancaq mahnı arxası. Təsəvvür elə, bir dənə təsəvvür elə. Yəni, Amerikalısan, ya bəyə İngilizsən, və yaxud nə İtalyansan, Fransızsan və girirsən TikTok'a yazırsan ki, nə bilmək Azərbaycan TikTok'u. Girirsən ki, belə-belə TikTok'lar çəkiblər. Yəni, ölkə barədə nə düşünərsən? Mən yəni ki, çox pis düşünərəm də abi. Elə bilərəm ki, normal deyillər deyən kamısı. Yəni, qurban sizə, xaş edirəm, belə videolar çəkərək TikTok'u. Ya bilirəm, belə, bəlkə indi baxsaq videoya, bəlkə 100 min izlənmə gəlib. Oha, təbii ki, bu sosial mediadır. Yəni, sosial dediyimiz odur ki, bütün dünya bunu izləyə bilər də bu TikTok'u. Yəni, xaş edirəm, adımızı batırmayın. Mən TikTok'a girirsən. Girirəm mi? Yox, TikTok özün nəsə paylaşsan. Hələ ki, yox. Amma orada paylaşmaq fikri var. Mən TikTok'a girirəm, izləyici olaraq girirsən, da mı TikTok? Aha. Mən də TikTok'a girirəm, bir izləyici olaraq baxıram. Yəni, zibillər olsun ki, əfsuslar olsun ki, hal-hazırda TikTok'umun keşfəti bir abırçı vəziyyətdədir. Yəni, bir dənə Azərbaycan TikTok'una baxmışam, ölkəmizdəki TikTok'a baxmışam. Vəziyyət hal-hazırda çox pisdir. Yəni ki, dəyişirəm, ilgilənmiyorum, ilgilənmiyorum deyirəm. Yenə də çıxır. Yəni, o qədər ilgilənmiyorumlardan sonra da yenə də çıxır. Zarafat, yəni... Bu arada, bizim qardaş ölkəmiz Türkiyədə də bu vəziyyət belədir. Yəni ki, özün görmüşsün. Kardeş ülkemiz özdən. Elə deyirəm ki, ölkələr tutsun ki, promoyalım. Kardeş ülkə, arkadaşlar videoya like atın, like atın. Şuradan abone olmayı, şuradan kanala diğer videolara geçmeyi unutmayın arkadaşlar. Sizleri seviyoruz. Diğer videomuza geçmek üzereyiz. Bilsem, Türkçem de böyle sevdiğim. Narmani'de Türkçem var ha Bretim. Peki bir gün Türkçe video çekelim. Türk arkadaş, kardeş ülke arkadaşlarımıza bir tane böyle maraklı bir video çekebiliriz. Kardeş ülkeden. Sohbet başka yerlere gitti. Zarafat sohbet ne bu yerde? Abi pomadanız vardı. Zarafat uşağı Esin'in Türkiye'de böyle. Türkiye'de böyle bir ehvalatı olubdu. Gelip girip mesela Dütfri'de mesela da. Hani adım atan. Nə mağazasıdır ora? Beauty mağazasıdır nəsə. Şeydə, hə də. Gəlib beauty mağazası. Beauty indi yedə beauty nədir? Make-up. Make-up da başa düşəcəklər. Çağla, belə deyək. Gözəllik ürünləri satılan bir mağaza. Aa, bax bu gözəllik ürünləri satılan bir mağaza. Beauty make-up'ı başa düşməyə bilərlər də. Ben makyaj ürünlərinə baxırdım. Girib ora mağaza. Orada dedim ki, efendim, rujunuz var mı sürmək üçün? Söyle dedi. Yok, böyle oldum. Ben orada dedim ki, ben Türkçe danışmayacağım. Gaydan'da orada dedim ki, bakar mıydınız? Ondan sonra dedim, pomadalarımız var. Sonra ağlıma geldi ki, pomada, otomatik olarak dedim ki, pomada da olsa Rusya değil. Hele olmuyor. Tor, tor, necə olub sən de? Tor, bize de uşaqla. Sözün de əsr hekayeni Toğrul'dan dinleyin. Necə olub lan? Abi pardon, diyorum pomadası var mı? Diyorum pomadası var mı ya? O ne dedi? Var mı dedi? Yo dedim pomada ne? Var, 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 var dedi. Desene. Allah aşkına başa düşmedim. Onları da satmayacağım. Çünkü başa düşmedim. Diyor pomada. Sen geldin, dedin ki Rus söylüyor. Rus söylüyor. Yoksa Turgul sor şu anda sen de Rimen söylüyor. Önemli bir şey yok. Uşaklar çok uzattık. İndi seçeceğiz. Gel videomuz uşaklar. Ne olar ki ah bir tane videoda seviyeli bir şey çıksın da kabağımıza. Videolara like atmağı, kanala abone olmağı, Əslin də kanalına keçid alıb onun da videolarını izləməyi əsla və əsla unutmayın. Sizləri sevir, dəstəkləyir, bağrıma basıram. Bağrımı da göstərə bilərəm sizə. Sen
ne düşünürsən? Qaqaş, Allah düşünmək istəmirəm. Beynimi yormaq. Qaqaşı buradan salamlayıram. Onun belə şəxsiyyətinə falan bir söz demək istəmirəm. Çəkdiyi sadəcə videoya bir söz demək istəyirəm. Yo, yo, onu deməyəcəm. Bir kərə əyninə şalvar geyinib. Şalvarın üstünə mayka geyinmişdi, hə? Mayka geyinib, maykanın altından ayaqqabı geyinmişdi. Makasin. Altdan da tuman geyinmişdi. Ki nə dəxli var buna? Yox, yəni geyim burada olsa bilinir necə bir tipi. Konkret olaraq bak gedib-girib evə, şkafı açıb paltarlar keçirdi bənə. Deyib ki, qaqış, mən manyuxu nəyə video patladacam buna. Çox video çək patladacam. Qaqış başı da patladı. Biraz da belə şey eləyim, biraz daha yaraşıqlı görsən. Özümü Tarkana oxşadım. Görə elə oynasın, bizə də izləmə gələr. İndi isə keçək digər videomuz görək nədir. Digər videomuz Bayram Nurlu ilə bağlıdır. Buradan Bayram Nurluya salamlar. Mən maraqlıdır, nə vaxtdan baxmıram Bayram Nurluya. Bax, belə baxırdın. 2 il olar ki, baxmıram, uşaq deyirlər tamamilə qadın bir çıxılmadı. Hə, mən də son vaxtlarda görmüşəm. Mən onda olarak... şey olanda bilirdim də, yəni ki, ekstrasens kimi. O vaxtdan tanıyırdım. O vaxtdan. Abi, yəni bir sən necə? Burada çox şey danışmaq istəyir. Aynısındakı videosu yadımdadır mən şunu, sonra bloka. Mən görmüşüm, necə bu videolar var? Səni mən elə yox eləyərəm ki, heç özümün də qəbəli olmaz. Amma zarafat səbirsiz deyim, onun arxasındakı elə bir güc var ki, yox eləyərdi də oradan dediyi adamı. Buradan da dedi və noktaya qoydu. Bayram Nurlu, biz seni seviyoruz kardeşim, yanlış anlamışım. Yok abi, ya böyle ne diye, Bayram Nurlu da bırakın. Dişlerim bir ara ağzırmağa başladı, göze nefse saldılar dişlerimi. Elə oldum, ona görə, adı ne istirsiniz mənimle, Bayram adı ne? Bakıram, saçında bir yeniliği var. Bəli, yeni bir layihə gəlir Türkiyədə, ona görə istədim yeni bir obrazla çıxım. Mənə o qədər şeylər gəlir ki, gözəl sözlər. Artıq qızlar mənə qısqanır. İndi qardaşlar mənə deyir ki, Bayram çox pozitivsiz. Qızlar qısqancılığından demir. Niyə ay qızlar? Mən hamınızı çox sevirəm sizi. Qısqanmayın. Axı sizin xanım gözəlliyiniz var, bizim də bəy qəşəkliyimiz var. Ay, bəy zat nədir qaqaş, nə danışırsa ağzımın danışığın bir bəy gözəlliyi zatı. Səndə bəy gözəlliyi zatı yoxdur, bəylərə burdan ayıbdır, qaqa, belə şey ola. Bayram Nurlu barədə, yəni videosu barədə, yəni video, tox videosu deyildi, burası çəkilmiş bir videoydu. Yəni, deməyinə görə biz onu qısqanırıq filan qadınlar. Səhə bir söz deyim, bax, indi Bayram Nurlu indi burdan belə pis çıxmasın, ona nə qadın demək olar, nə demək olar, belə ortaya qarışıq bir şeydir. Abi, oradan ortaya qarışıq donaltması. Elə bir şeydir. Amma elə insanlar doğrudan da yəni çox pozitiv olurlar. İstanbulda mən universitetimdə yəni ki, elə tələbə yoldaşlarım falan var idi. Yəni doğrudan bir sənəcə oğlanları qoy qırağa, qızları da qoy qırağa. Zarafatçı onlar o qədər pozitiv olurlar ki, zarafatçı yəni çox belə başqa cür insanlar olurdu. Belə deyim də, həqiqətən video yəni cringe videosu deyil, dislike atması bir video deyil, like atması bir video deyil. Yəni tam stabil yəni. Sadəcə gördük gözlərimiz pis oldu. Elə bir kərə bir video. Gözlərimiz pis olduğunda yəni öyrəşməmiş idi saqqalı. Sən belə bir şey sor. Sən onlara qarşı düşüncən nədir? Yəni ki, mən çox bu arada normal qarşılayıram. Pozitiv baxsan. Bəli, pozitiv. Daha doğrusu neutral deyə, yəni tam ortadayım da. Yəni ki, nə pis baxıram, nə alqışa layiq buluram, heç nə baxmıram. Amma yəni belə deyim də, bəzən baxıram filmlərdə falan görürəm, ya da belə həyatda da bir neçə insan. Yəni ki, mən maraqlı olar ki, bir gey adamın dostu olsa necə olar? Yəni, hər şey düzgün deyirlər, hər şey daha tap deyib üzvə deyirlər ki, bu yaxşı olmayıb, bu belədir. Bayın, sizə bir dənə hekayə danışım uşaqlar. İstanbulda mənim gey belə dostum demək belə şey doğrudan da mənim ətrafımda bir uşaq var idi. Burada yəni ki izləyərsə Çağatay burdan səhər salam deyirəm. O qədər türk oğlan tanıdım orada tete zarafatsızda. Zarafat sözün əsl mənasında. Yəni o qədər türk uşaq tanıdım. İndi bəzilərini tanıdım, bəziləri yaxşı uşaqdır amma çox tanıdım da türkçə. O Çağatay var yoxun yəni, içlərində ən qeyrətlisi çıxdı da sənə. Bir ara çöldə qalmışdım. Evdən türk arkadaşlar uşaqlarla qalırdım. Evdə nəsə onlarla problem falan yaşandı. Azərbaycanlı uşağa mesaj yazdım tete evinə götürmədi. Türk başqa uşağa yazdım evinə götürmədi. Çağatayə mesaj yazdım. Saatı mənə yazdı ki, kanka dışarıda kalmada gömənim yanında qaldı. Yo, yo, hələ bir şey, zarafatsız gəl, buradan çox ciddi mənə də deyirəm, hələ şeylər ağlımıza gəlməz. Başqa bir misal çəksəydin, dam oturardı da. Amma yox, sadəcə bir sənə. Zarafat bax Çağatay hal-hazırda zəng edib yəni danışa biləcək. Aramızda elə bir münasibət olub ki, həqiqətən də. Onlar burada demək istəmirəm ki, o deyirdi. Yox, zarafatçı yəni ki, Çağatayı həqiqətən də çox sevirəm. Yəni ki, çox yaxşı uşaqdır. Zarafat bir yəni bir gün İstanbula getsə, bir gün İstanbula getsə, zarafat sizi tanışdırıram onunla. Doğrudan belə çox belə başqa cür. Oğlandı da deyə bilmirəm, qız da deyə bilmirəm. Ortaya qarışıq bir şey. Çağatay videomuzun sonuna gəldik. Çağatayə salamlar xüsusən. Yəni insanda heç bir fərqi yoxdur. Yəni zarafatsız mən sağba mən də onu demək istəyirəm. Yəni ki, fərq eləmir ki, kişidir, qadındır. Amma bəzi kişi və qadınlardan çox dastoyn oğlan çıxdı da o zarafat olaraq da. Abi, 20 günə yaxın onun evində qaldıq Çağatayın. Çağatay bir dəfə demədi ki,
Kanka gel evin çırağı pulunu ver. Ne bileyim kamunal harcıları ver. Hiçbir şey demedi de. Konkret biz öz otağımızda kalırdık. Öz otağında kalırdı. Akşam işten geldik. Otururduk normal. Burası mı vurgulamak yakışır? Ama bir saniye Çağatay. Bayram nurlu kadar hele değil. Daha başa düştün. Biraz daha böyle oğlan fason kaygaşıydı. Buradan yine Çağatay salon değil. Şu an... Şahane videonun sonuna geldik. Sağ olun ki değerli vaktinizi ayırdınız. Bilmiyorum ayranda neler fikirleştiniz bizim hatta. Bu arada sözünüzü kesirem bağıştan sözünüzü buyur, kestim. Buyur. Bu arada bayram nurlu bizde çok büyütmeye ihtiyacı yoktu. Yani ki ay ne bileyim garibi bir şeyler var falan nese de. Yani ki onun büyüleceği, onun pis vaziyette olacağı başka nüanslara tokunmalı olduğumuz sebepler var. Bence ona odaklansanız milletçi daha yaşlı. Abi cemaat gelir 13 yaşlı kıza tecavüz edilir. Yani, yani bayram nurlu ne olaydı yani ki? Ama böyle bakandı. Onu büyütmeyin ya da ne bileyim orada böyle wow deylesi bir şey yoktu. Onun öz şahsi hayatı da özü bilər, paylaşırsa da özü bilər. Yani şey ondan daha vacib olan nüanslara tokunmalı olduğumuz başka sebepler var. Bence oraya tokunsanız daha yaxşı. Bu arada bunu da demek istedim ki TikTok uşaqlar çalışın biraz daha böyle kreatif. Bak İngilizlerden oğurluyun, Amerikanlardan oğurluyun. Türklerden ya siz kreatif değiliz ya, alınmırsa oğurluyun da yani ki başı özümüz yani ki telefonu koyup oraya mahını koşup altına tıkıdı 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 ile döyül de olay bundan bir. Yani sırf orada izlenme kazanacaksınız diye yani o izlenme kazanarak ben böyle düşünüyorum ki siz yani hiç vakit hiçbir yerlere gelebilmeyeceksiniz. Yani sadece izlenme kazanacaksınız. Bunu demek istiyorum. Başka sözün var? Ben de sana katılırım yani aynı fikirdeyim. Abi ben çok ağırlıymış ama indi haberim oldu. Tamam. Gələn videolarda görüşərik. Özünüzə yaxşı baxın. Əgər istəsəz, Top Reaction videosunun digər bölümdə gələcək. Sağ olun. Ola bilər, Əslin kanalına da gələcək. Ola bilər, kanalına da gələcək. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Özünüzü pis insanlardan və qoruyun. Və qoruyun. Nə? Pis insanlardan özünüz arxasını qurun. Bir de koruyun. Cümleni sessizdin. Sen sef dedin diye ben de sen düzeltirim burada. Düzeltirim ben de Allah'a kadar. Şahane neyse biz burada boş yapacağız. Siz videoya like atın, kanala abone olun. Şap. Alnımın üstüne ne savar? Alnımın üstünde. Alnımın üstünde ne savar? Like atın diyen de belirli. Like atın bro, like.